إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن نبينا محمد وعلى آله وأصحابه أجمعين. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. أما بعد. Əziz və möhtərəm qardaşlar, özümü və sizi uca olan Allahdan ona yaraşan şəkildə qorxmağa dəvət edirəm. Möhtərəm qardaşlar, yaşadığımız əsrdə, yaşadığımız dövrdə bir insanın ən böyük ibtila olduğu müsibətlərdən biri də Allahın verdiyi nemətləri nemətə sahib olduqdan sonra unutmaq, nemət olaraq həm də o neməti bəxş eləyəni yaddan çıxartmaqdır. Əziz və möhtərəm qardaşlar, uca Allahın o qədər neməti üzərimizdə var ki, əgər biz bir gün o nemətləri dilə tökəsi olsaq, onu sayıb qurtarmamız mümkün deyil. Sağlamlıq neməti, afiyyət neməti, ailə neməti, iman neməti, eyblərimizin örtülmə neməti. Allah Azze ve Celle Kur'an-ı Kerim'də Nəhl suresinin 18. ayəsində buyurur: وَاِنْ تَعُدُّوا نِعْمَةَ اللّٰهِ لَا تُحْصُوهَا. Əgər siz Allahın sizə bəxş etdiyi nemətləri saymaq istəsəniz, onu sayıb tamamlaya bilməniz mümkün deyil. Ona görə İslam dinində baxsaq görərik ki, şükür etmək, şükür etməyə muvaffaq olmaq uca Allahın ən böyük, uca Allaha olan ən böyük ibadətlərdən biridir. İblis, ibadət nə qədər böyük olursa, insanı ondan yayındırmağı o qədər böyük olur. Kur'an-ı Kerim'e baxsaq, iblisin bu böyük ibadətdən insanı yayındırmaq üçün tökdüyü planına və Allahın qabağında danışdığı metoda baxın. ثُمَّ لَآتِيَنَّهُمْ مِنْ بَيْنِ أَيْدِيهِمْ وَمِنْ خَلْفِهِمْ وَعَنْ أَيْمَانِهِمْ وَعَنْ شَمَائِلِهِمْ وَلَا تَجِدُ أَكْثَرَهُمْ شَاكِرِينَ. İblis uca olan Allah'a deyir ki, mən sənin qullarını azdırmaq üçün, nankör etmək üçün, sənin verdiğin nemətləri görməmələri üçün önlərindən gələcəm, arxalarından gələcəm, sağlarından və sollarından gələcəm, hər tərəfdən sənin qullarına saldıracağım. Sən nəticə olaraq qulların içində çox az şükür edən görəcəksin. Əziz və möhtərəm qardaşlarım, Rasulullah sallallahu aleyhi ve sellem ümmətini həm söz olaraq, həm də əməli olaraq şükür etməyə təşviq etmişdir. Əməli olaraq Peyğəmbər sallallahu aleyhi ve sellem o qədər ibadət eləyərdi ki, o qədər qiyamda durardı ki, qiyamda durmaq səbəbilə dabanları çatlayardı, ayaqlarından qan axardı. Muğirət ibn Şu'bə radiyallahu anhu buyurur ki, İmam Buxarinin Sahih kitabında, İmam Müslim'in həmçinin Sahih kitabında rivayet etdiği hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem'e belə deyildi: Ey Allah'ın elçisi, Allah sənin keçmiş günahlarını da, gələcək günahlarını da bağışlayır. Hətta söz mənası olaraq içimizdə olan ən böyük ibadət əhli sənsən. Bununla bərabər nə üçün ayaqların, dabanların çatlayana kimi ayaq üstə durub qiyamda namaz qılırsan? Muhammed sallallahu aleyhi ve sellem'e baxın, çox müxtəsər və çox geniş mənalı cavab verir. Əfələ əkunu abdən şəkura. Mən Allahın şükr edən qullarından olmayayım. Halbuki Muhammed sallallahu aleyhi ve sellem vəfat edənə qədər arpa çörəyindən qarnını doymamışdı. Həyat yoldaşı Ayşə radiyallahu anhə deyir ki, bizim evimizdə ay doğub batardı, yenə ay doğub batardı, yenə ay doğub batardı. Evimizdən duman tüstüsü çıxmazdı. Yəni bir qazanın içində bir yemək pişməzdi. Sadəcə əksər yeməyimiz su və xurma olardı. Bununla bərabər əməli olaraq Rasulullah sallallahu aleyhi ve sellemin ibadətə sərf eləyərək etdiyi şükürün gözünə baxın. Peyğəmbər sallallahu aleyhi ve sellemin qavli söz olaraq Nəsihətinə baxsaq görərik ki, ümmətinə öyrətdiyi dualardan biri budur. Allahümmə ə'inni alə zikrikə və şükrikə və husnə ibadətik. Ey Allahım, bizə yardım elə. Sənə gözəl ibadət, sənə haqqı ilə sənə gözəl ibadət etməyə, haqqı ilə şükr etməyə və səni zikr etməyə. Rasulullah sallallahu aleyhi və səlləm şükr etməyə muvaffaq olmaq üçün uca olan Allaha dua etməmizi öyrətmişdir. İmam İbn-i Qayyim rahimehullah buyurur, bu böyük ibadət olduğuna görə, yəni şükr etmək böyük ibadət olduğuna görə insanlar elə düşünməsin ki, sadəcə Allahım sənə şükür olsun deməklə şükür nemətini əda etmiş olur. Şükür nemətini əda etməyin üç ərkanı vardır. Kim bu üç ərkanla şükrə muvaffaq olarsa, gerçək şükür edənlər onlardır. Birincisi, Allah verən neməti biz qəlbimizdə və içimizdə etiraf etməmiz, inanmamız ki, inancı olaraq bunu verən aləmlərə Rəbbi olan Allah. İkincisi, biz onu dilə dökməmiz, dilimizlə etiraf etməmiz. Və əmmə bi ni'məti rabbikə fəhaddis. Amma sən Allahın sənə verdiyi nemətləri dilə gətir. Allahın verdiyi nemətləri danma, Allahın verdiyi nemətləri gizləmə, onu dilə gətir. Üçüncüsü də Allahın verdiyi nemətləri ona itaətdə sərf elə. Allah sənə sağlamlıq veribdir, sən bu sağlamlığını günahlara sərf eləyərək Allah verən sağlamlığı zayi eləmə. Allah sənə bir vaxt veribdir, sən bunu ekranların, televizorların qabağında zayi eləmə. Qalıb iki rəkət sünnət qıl, hətta o nemətin sən qədrini, qiymətini biləsən. Allah sənə ruzi veribdir, o ruzini sakın və ha sakın Allahın qadağan etdiyi şeylərə, asiliklərə sərf eləmə. Şayet qiyamət günü ilk adımda soruşulacağımız şeylərdən biri onun haraya xərcləməmiz olacaq. Və Allahın verdiyi ruzini razı qaldığı yerə sərf etməkdə, əziz qardaşlarım, şükrün növlərindən biridir. İmam Ömər ibn Abdülaziz rahmetullah buyurur ki, Allah bir quluna nemət verər və sonra bir qulunun o nemətə qarşı tavrını gözləyər. Əgər qulu o neməti dəyərləndirərsə, Allah onu saxlayar. Unutmayın ki, Allah bir neməti insanın əlindən alarsa, çətin onu bir daha geri verir. Əziz və möhtərəm qardaşlar, biz bu həyatda olduğumuz sürəcə bu nemətləri dəyərləndirmək, onun haqqı ilə şükr etməyə çalışmaq fürsətimiz var. Nə qədər insanlar var ki, həyatda ikən bu nemətləri görmədikləri üçün şükrə muvaffaq olmamışdır. Nəhayət uca Allaha qovuşduqdan sonra arzu etmişdir ki, bəlkə mən bunu vaxtı ilə biləydim də və bunu yerinə yetirəydim. Nəfəsimiz ağzımızdaykən bu nemətləri görək və bu nemətləri etiraf eləyək. Gözəl bir misalla xutbəni tamamlamaq istəyirəm. Bir kör kişinin yanına gedirlər, deyirlər ki, Allah sənin gözünü alıb, buna necə baxırsan? Onu zikr eləyən dil verdiyi üçün, onu tanıyan qəlb verdiyi üçün uca Allaha deyir, həmd edirəm. Elm əhli deyir ki, Allah əlindən aldıqlarına deyil, sənin üzərində sənə verdiklərinə bax. Allah bizi onun nemətlərini görən, etiraf eləyən və haqqı ilə onu şükr edən, şükrünü əda edən bəndələrdən eyləsin. Və təsma'un və estağfirullahil azim li və lakum və lisairil muslimin min kulli zənb fəstəğfiruhu innehu huvel gafur.